1956-cı il. Məhkəmə zalına müttəhim kimi onu gətirirlər. Və zalda əyləşən hər kəs onu görüb qeyri-ixtiyari olaraq ayağa qalxır. Əsəri baş prokuroru Rudenko isə deyir, əyləşin, narahat olmayın, bu artıq həmişəki Bağırov deyil. Və yalnız bu sözdən sonra zalda olanlar yerlərinə əyləşir. Çünki həmişəki Bağırov 20 il ərzində onlara divan tutub. Lakin gəlin ardıcılığı pozmayaq. Balaca Mircəfərdən Bolşevik, qan içən,